Soruşdum hardanam Hüseyin xalaoğlum. Ömrümün binası Gədəbəydədir. Ananın boynuma dolanan qolu yuxumun laylası Gədəbəydədir. Gəzəsən bax bu yerlərin dərələrini, əzməsən çələmin dənələrini, dərənin dərin suyun sərini, dağların qozası Gədəbəydədir. Yumru qayaların qızıl xınası, düz yurdun şınının təmiz havası, aslanın yatağı, şirin kahası, tərlanın yuvası Gədəbəydədir. Yalçın qayaların milli qarı daşların rişarı bulut layları, qarif turnaların həsə qatarı, şəhliyin sədası Gədəbəydədir. Başlıqlar, sən demədiklərin deyilər, demə. Elə bilir ki, imzası onun oxumağına da yer saxlamaq lazımdır. Dəli Koroğluya çəkilən zillər, səçələ barmaqda vurulan güllər, gözəllər eşqinə gözəlləmələr, sarı tel havası Gədəbəydədir. Parçasına Gədəbəydədir.
Sağ ol, İlyas əmi, el üçün qaynır qanım. Elsiz nəyə gələk, şeyrim dastanım. Barlı bərəkətin Azərbaycanın bir gözəl parçası Gədəbəydədir. Eşq olsun Azərbaycanımıza, eşq olsun Gədəbəyimizə, eşq olsun sizlərə. Sağ ol.